İyulun 21-i İspanya'nın Madrid şəhərində Ermənistan səfirliyi önündə İspanya-Azərbaycanlılar Birliyinin təsisçisi Vahid İmanovun təşəbbüsü ilə etiraz aksiyası keçirilib. Ermənilər vətəndaşlarımızı təxribata sövq etsələr də, həmvətənlərimiz buna əhəmiyyət verməyib və İspan polisinin təqidi ilə ermənilər ərazidən uzaqlaşdırılıb. Tədbirdə İspanya-Azərbaycanlılar Birliyinin sədri Vahid İmanov, Yeni Yazarlar Sənətçilər Birliyinin Avropa təmsilçisi şair Səfa Rəşid, Valensiya Azərbaycanlılar Cəmiyyətinin sədri Mübariz İbrahimov, İspanya-Azərbaycan Mədəniyyət və Ticarət Assosiasiyası sədri Fərid Mustafayev, İspanyanın Torlavega şəhərində Qarabağ İdman Klubu yaradan Şamo Eyvazov və fəallardan Yaqut Novruzova, Cəmil Quliyev və digər bölgələrdən eləcə də Madrid və Barselonadan gələnlər də iştirak ediblər. Tədbirin sonunda bəyana toxunub və şəhidlərin ruhu bir dəqiqəli sükutla yad edilib. Salam əzəm vətənlərim, mən Fərid Mustafayev, Azərbaycan-İspanya Ticarət və Mədəniyyət Assosiasiyasının rəhbəri. Bugün Ermənistan Madriddə, İspanyanın Madrid, paytaxtı olan Madriddə Erməni səfirliyinin qarşısında etiraz mitingi keçirdirik. Bu gördüyümüz şəhidlərin qanı yerdə qala bilməz. Bu şəhid təşkilatı elədikləri üçün mübariz qardaşımızə, Vahid qardaşımızə dərin təşəkkür edirik. Hamımızın təşəbbüsüdür. Bütün millət gördüyünüz kimi, bütün Azərbaycan. Bölgələrdən, İspanyanın bölgələrində yaşayan, bəli. İspanyanın, mən özüm buradan da 6 saatlik yoldan gəlmişəm. Mənim heç bir işim dövlətimdən, torpaq bütövlüyümdən, bu şəhidlərin qanından baha ola bilməz. Bizim bütün vaxtımız, bütün bizim hünərimiz, bütün bizim diriyyətimiz və bu şəhidlərə borcluyurmuş. Bu gün torpağımızda əgər ayaq basırırsa bu kişilərə biz borcluyuruz. Bunlara görə də biz qan tökəcəyik. Bunlara görə də biz nə lazımdır onu eləyəcəyik. Ermənilər həmişə hər yerdən qovulublar, bu gün də qovuldular. Azərbaycanın qabağında heç kim dayana bilməz. Biz böyük Azərbaycan xalqıyıq, biz hünərli xalqıyıq, heç kimdən qorxmuruq. Kiminsə zəncirini hansısa yiyəsi tutursa, bunlar itdirlər, bunlar küçüydirlər. Bunlar ömrü boyu it kimi də onun bunu zəncirini, zəncirlərin bıraxan kimi uluyub qaçırlar, necəndi qaçdırlar. Əziz dostlar, biz sizə İspanyanın paytaxtı Madrid şəhərindən qoşuluruq. Bugün bizim Azərbaycan mərd oğlanları, mərd qızları İspanyada yerləşən Ermənistan səfirliyi önündə etiraz aksiyası keçirir. Mən bu münasibətlə sözü İspanya-Azərbaycanlılarının həmrəyliyi birliyinin sədri Vahid İmanova söz vermək istəyirəm. Vahid İmanova, buyurun. Bugün bura yığışmamızın əsas səbəbi odur ki, bütün Avropada yaşayan Azərbaycanlılar birliyini maaş etdirərək və 12 ayın 12 Tovuz Azərbaycan Ermənistan tərəfindən Tovuz ayında baş verən hadisələrə öz etirazımızı bildirmək və bununla da xalqımıza, ordumuza çatdırmaq istəyir ki, bizlər Avropada yaşasaq da hər bir zaman ordumuzun, devlətimizin yanındayıq. Bugünkü gündə bizim Ali Baş Komandanımız, Cənab Prezidentimiz bizə əmir versə ki, bugün döyüşə qatılırsın, biz Avropadakı hər bir yaşamımızı bıraxıb Azərbaycanın torpağı, Azərbaycan vətənimiz uğrunda döyüşməyə canla başla hazırıq. Ona görə də baxın, əzizlərim, bugünkü gündə İspaniyanın bütün bölgələrindən bura insanlar gəlmişdilər. Yəni bu insanlar həmsi vətəni sevənlərdir, vətəni üçün canını verənlərdir. Ermənilər yenə öz təxribatlarını törədirlər. Bəli, şair dostum Şəfa müəllim qeyd elədi ki, ermənilər öz təxribatını çevirir. Həqiqətən də təxribatlar sürəcədirlər. Bax, bu dəqiqədə polisi çağırdılar. Amma biz yenə polisdən də qorxmuruq. Biz öz sözümüzü deyəcəyik burada. Əziz mənim tənim, yaşasın Azərbaycan. Sağ olun, Vahid müəllim. Təşəkkür edirik. Armeniya, Rusya, onlar yenə təxribata meyillidirlər, həmişə olduqları kimi. Londonda, Vaşinqtonda olduqları kimi, Madrid şəhərində də eyni proses davam edir. Bugün biz hamımız, İspanyada yaşayan Azərbaycanlar adından yığışmışıq.
bilsinler ki, Azərbaycanda herkes bilsin ki, Azərbaycanda əskərimiz varsa, xaricdə onun əskər kimi oğlanları var, əskər kimi qadınları var. Buyurun, görün, erməni her zamanki kimi öz təxribatına davam etdi. Lağın söyüşlərlə, atma hərəkətlərlə, biz əməllərindən, yalancı sözlərindən geri qalmadılar. Ama yenə biz, bir hal, İspanyada yaşayan Azərbaycanlar olarak bir vətənpərvər kimi, ermənləri susturmağa geldi. Bundan sonra da ermənlər ne iş görsələr, ne tədbir etsələr, bizleri qabaqlarında bulacaklar. Biz Azərbaycan əskəri, yaşadığımız yer fərqi olmayaraq, biz hamımız Azərbaycan əskəriyiz.